xoş, ən belə sevimli günlərimi yaşayıram. Məhz Ramiz Rövşən barəsində. Çünki o vaxt təqribən 70-ci illərdə bir mən idim, bir də məni kimi biraz başdan xarablar, ancaq azadlıq deyən Ramiz Rövşən dünyanın ən böyük şairidir deyə. Azərbaycanın böyük şairi var Ramiz Rövşən. Onlar bəziləri ağız büzürdülər, deyirlər bu dünyada Füzuli var, bu dünyada Nizami var. Deyirdim, var, amma o sırada bir Ramiz Rövşən də var. Amma bugün onu hamı təsdiq edir. Çünki o bizim dövrümüzün, ay bəxtəvər gəncdir. Ramiz Rövşən bizim dövrümüzün Ezopudur. Bizim istəklərimizi, bizim deyə bilmədiklərimizi Ramiz Rövşən deyib. Bax, Füzuli böyük deyib aldanma ki, şair sözü əlbəttə yalandır. Amma Ramiz Rövşən sübut elədi ki, o yalan şifarı şair yalandır. Ondan gözəli yoxdur. Necə gözəldir, necə şirindir. Ona görə mən Ramiz Rövşəni çox istəyirəm. Və üzümü bu kameraya tutub deyirəm ki, bu Ramazan ayında Allah səni bizim üstümüzdən əsk eləməsin. Ay dedə, sən bizim əzizimizsən və sən çox böyük şairsən. Və mənə vurduğun ziyanı da ki, mən şeir yazırdım. Ramiz Rövşənin o Ay Işığı silsiləsini oxuyandan sonra gördüm ki, yox, aralığa çıxardılasıdır. Bir Ramiz var, bəsdir.